Hər kəsə salam dostlar. Magie efirdə də studiyamızı bir qədər fərqli formatda görürsüz. Bu gün müzakirəmiz olacaq. Müzakirəmiz isə hər kəsi maraqlandıran sual ətrafında. Tələbələrin asudə vaxtından danışacağıq. Onlar öz zamanını necə dəyərləndirirlər? Tələbənin inkişafı və gələcək həyatı. Azərbaycan Dövlət Pedagoqoji Universitetinin müəllim və tələbə heyəti bizləndə birlikdə. Hər birinizə salamlayırıq. Xoş gəlmisiniz. İlkin sizdən başlayıq. Tələbələrin asudə vaxtından danışırıq və pandemiyaya görə tələbələrin asudə vaxtı çoxalıb. Bu zaman sizin fikrinizə düzgün dəyərləndirilir indi yoxsa yox. Təşəkkür edirəm, minnətdaram. Əvvəlcə bizim universitetin kollektivini, xüsusən də gənc kollektivini dəvət etdiyiniz üçün minnətdarlığımı bildirirəm. Aslında vaxtlar çox alıb, amma demək olar ki, yəni tələbələr əsasən bunu düzgün dəyərləndirir. Yəni dəstədiləyimiz o autorialarda əsasən çıxış edə bilərir, deyə bilərlər ki, dəyərləndirə bilərik. Mən düşünürəm ki, deyəcəksiniz ki, dəyərləndirmə, nə xoş ki, dəyərləndirərlər. Nədən bilirik? Çünki onlayn formada olsa da bizim əlaqələr davam edir. Müəyyən tədbirlər var, müəyyən layihələr həyata keçirilir. Yəqin ki, Tram müəllim bu haqqda da ətraflı məlumat verəcək və onlarda mütəmadi qoşulmaq, iştirak, sosial mediyadakı fəallıq falan göstərir ki, bəli onlar yəni bu pandemiyada sakit dayanıb gözləməyiblər Hı. və təsirlərini ə bu aspektdən davam etdirə bilərlər. Cəvin xanım, sizin də mövzunla bağlı ilk fikirlərinizi eşidək, ardından müzakirəmizə başlayacaq təbii ki. Bu pandemi ərzində mən tələbələrdə bir hal müşahidə etdim ki, mən çox sevindirdim. Onlayn kurslara ə, çox müraciət olduğunu gördüm və bu kurslar ə, Azərbaycan çərçivəsində yox, ə, kənarda, məsəl üçün çox ə, prestijli universitetlərin onlayn kursları oldu, çoxları təklif eləyir, ödənişsiz və tələbə mən düşünürəm və ümid eləyirəm ki, pandemiyadan sonra da bunu artıq vərdiş halına çevirəcək və davamlı bunlardan istifadə edəcək. Bu pandemiyanı yəni, bir nöqtədə əslində istənilən zamanda dəyərləndirmə lazımdır. Dəyərləndirmək lazımdır amma pandemiyadan əvvəl bunu müşahidə eləy bilmirdik Aha. Azərbaycanda. Onda bu vərdiş məsələsidir də belə başa düşürəm. Niyə? Çünki o onlayn distans təhsilə verdiş oldu. Bir insanın təkan verdi, sürətləndirdi. Eyni zamanda bir növdə bizim tələbələrə bu ə, çox məlum değildi bu növ kurslar. Biz özümüz də istisna deyilik. Məsəl üçün mən ə, heç mənim ixtisasıma aid olmayan fərqli-fərqli sahələrdən kurslar götürdüm. Götürdüyüm kursları tələbələrlə bölüşəndə görürəm ki, maraq var. Bu pandemiyanın bizə qazandırdığı ən böyük üstünlük oldu. Elə e, tələbələrdən də biri Asimdə, Asim, Asuda Asim, vaxtın səmərəli dəyərləndirilməsi yalnız onlayn dərslərlə, onlayn kurslarla bağlı yoxsa başqa məkanlar da var tələbənin həyatında. E, məncə başqa məkanlarda var. İlçin bəyin dediyinə mən çox da razılaşmıram. E, distant təhsildə məncə bizdə birlə yaxındır ki, distant təhsil var, belə deyim. E, Tələbələrdə tənbəlləşmə e, gedir. Tənbəlləşmə gedib az vaxt çox da səmərəli istifadə edə bilmirlər. Ümumiyyətlə dərsləri qoşulmada da belə deyim ki, ciziyyət kimi məsələn saat 9-a dərs başlayırsa dərsə girirlər, telefon qoyurlar, yatırlar belə. Bu tağbəlləşmə baş verir. Burda getdikcə də. Məsələn, başqa vaxt altda dururdular, gedirdilər belə. E, Etomsa çölə çıxırdılar, gəzirdilər dərsə gəlməyə. Məsuliyyət olurdu. Amma indi üçün məsuliyyət yoxdur, nəzarət də yoxdur demək olar ki buna. Çünki mənim uşaqlar çox kameranı açmır, səsi açmır. Sadəcə məsəl Telefon qoğurğaqa mühazirə qısa bir verəm. Aslında o imtahan vaxtında 2 ekran açırlar. Bəzilərində yəni bir ekranda ekranda cavablar olur, digər ekranda da sual-cavaba qoşulurlar. Belə məqamlar da olur da. Yəni sizin tələbə yoldaşlarınız arasında bunu müşahidə edə bilmiz? E, belə deyim, yəni çünki sosial şəbəkələrdə bunu belə paylaşanlar var. Yəni biz onu canlı görmüşük. Tələbə yoldaşdam yox, dostlarımda belə görmüşəm. Bizdə imtahanlar re platforması biz olmuşdu, yazılı formatda olmuşdu. Yəni elə bir şey mümkün deyil. Amma digər yoldaşlarımıza da müsahidə edə bilərlər. Digər yoldaşlarım gördüm ki, hər cür istifadə eləbilirdilər. Hətta belə iki yığında istifadə olunsa belə arxaya başqa bir kompüter qoyub oradan da oxuyurlar, hətta deyim. <laughs> Əslində təmbel tələbə istənilən zaman o təmbəlliyi üzbatından müəyyən bir variantlar verilən bir üsullar tapıb imtahandan və yaxud da ki o sual-cavabdan yayımmağa çalışacaq. Turan, sizin də fikirləriniz eşidilməyində baxmdan, çünki Yekim bəy vurğuladı ki, müxtəlif layihələr gerçəkləşir. Bəm. Yəni ki, bunlar hamısı onlayn şəkildə reallaşır, yoxsa canlı ə, Onlayn şəkildə reallaşır. Ə, şə mövcud şərait və şəraitsizlik tələbimizdə dediyi kimi, hər cür innovasiyaların yaranmasına Aha, gətirib çıxarır. İkili ekran, <laughs> ikili kompüter. <laughs> yəni həmkarlarımın da dediyi kimi, bizdə belə deyildi, bu təcrübə ilk olduğundan görərək, yəni ə e, ola bilər xarici ölkələrdə bu üsullardan istifadə olunub, distant təhsildə filan. Amma reallıq budur ki, biz konfort zonamızdan, yəni ərazimizdən, rahatlığımızdan biraz kənara çıxmağa, bəlkə də içimə daxil bəzən olur, yəni nəsə bir öz üzərində işləmək, biraz özünə əziyyət vermək həvəsi olmur. Yəni bu distant təhsil e, Şəbanxan xamda dediyi kimi elə bir mühit yaratdı ki, yəni öz zəmində çalaşa bilən, istəyən şəxs ondan bəhrələnəcək. Yəni biri varsa yola vaxt itirirsən və yaxud da ki məsəl üçün bizim tələbələrin böyük kontingenti bölgələrdən olan tələbələrdir. Hansı ki onlar şəhərə, Bakı şəhərinə gəlir və burada tədrisana təbii ki bu filiallarımız çıxmaq şərtilə. İstəyirsiniz vaxt itkisi olur. Yəni onlar üçün böyük bir fürsətdir. Əlbəttə böyük bir fürsətdir, amma Asim də dediyi kimi əgər həmin tələbə səhər tezdən durmağa belə deyə tənbəllik edirsə və yaxud da ki dərs oxumağa maraqlı deyilse, yəni bu əyanidə də eyni xüsusiyyətə malikdir. Disiplinada da. Yəni səbəb pandemiyadır, istənilən halda o Bəlin, oxumağa meyllidir. Sadəcə konfort zonamızdan belə idi. Biz Hı. çıxmalıyıq. İçimən daxil, yəni mən də tələb olmuşam. Mən də o hardasa ə, yolları, təcrübələri, innovasiyaları görmüşəm, amma əyani versiyasını belə deyək Ayten siz də tələbəsiz, ətrafınızda dostlarınız var, digər universitetlərdə oxuyurlar və s. Onlar necə bütün bu Turan bəyin dediyi məqamları dəyərləndirirlər? Yəni ki, biz yola sərf etdiyimiz zamanı indi başqa bir işə sərf edir və s. yəni belə halları müşahidə eləyirsiz. Belə təhsildirsiz şəkildə davam etdiyinə görə əlavə vaxtımız çox qalır və əlavə vaxtımızı dəyərləndirmək üçün tələbələr çoxsu könüllü fəaliyyət göstərməyə çalışırlar distans şəkildə yenə də. Və layihələr var, təşkilatlar var. Təşkilatlara üzv olaraq özləri maraq dairələrinə əhatələndirdikləri layihələrə qoşulurlar və dəyərləndirirlər vaxtlarını. Mən belə düşünürəm. Bu bizim üçün böyük bir şans yaradır. İlk aylarda biraz çətinlik yaşırdıq çünki layihələri öyrəşmişi axtızallarında müəyyən bir konfranslarda olsun. Sadəcə indi isə distans şəkildədir, onlayn şəkildə amma layihələrimizi artıq həyata keçirdiririk, tələbələrlə maraq dairəsi əhatələndiririk. Zərbə siz də hazırda çalışırsınız, fəaliyyət göstərirsiniz. Nə düşünürsüz bu onlayn distans təhsil forması ilə, onlayn layihələrdə iştirak etməklə insan özünə nə qədər əlaqə yaradıb, gələcək həyatını düzgün qura bilər? Çox düz vurğuladınız. Biz ənənəvi təhsildə belə deyim Təsəllərkən bizdə bütün tədbirlər lahi ilə biz onlayn gedirdik, yoldaşlar, yenə əlaqə qururduq, başqa universitetin tələbələri ilə, hətta xarici tələbələrlə məni əlaqə qura bilərdik. İndi Tramə el qeyd elədi, düzdür, vaxtı qənaət eləmişik, amma o əlaqələr artıq itib. Yəni dedim, dediyim kimi, əvvəllər məsələn mən özüm həm də təlimçi funksiyası göstərirəm. Mənim təlimlərimdə 50 nəfər olurdusa, indi 300 nəfər olur, amma bu adamlar bir-birinə əlaqə yarda bilmirlər. Ancaq gəlirlər onlayn şəkildə qulaq asılırlar, suallarını verirlər, cavablandırılıb, daha sonra isə bəyədim də ayrılırlar. Səbiki canlı ünsiyyəti heçnəvəz eləmir və bu konfransdan sonra heç kimdə inboxuna yazıb bilmək ki, salam mən də konfransda varam, görək tanış olaq. Eynən, o tamamilə hissədə haqqısı, yəni artıq əlaqə qatıb dediyim insanlar arasındakı o müəyyən yeni dostluqlar deyə, yeni əlaqələr qurmaq və müəyyən ə, necə deyim, inşaf, şəxsi kiçaf bundan bağlıdır. Yəni biz ancaq eyni auditoriyasında inşaf edə bilərik. Amma bir halda müşahidə etmək olar da. Yəni ki, siz də müşahidələrə aparırsınız. Pandemiya təzə başlayanda bir qorxu var idi, vahimə var idi ki, biz necə davam edəcəyik onlayn, distant formada, amma indi sanki vərdiş olunub. İstəyirəm siz də bu şəxsi müşahidələrinizdən danışasınız. Buyurun ikin. Demək, ki, mən iki məqama toxunmaq istəyirəm. Əvvəlcə tələbəmiz Asim bəyin fikrinə münasibət bildirmək istəyirəm. Yəni razı yənməyə məqamlarla, amma o dediyi məqamlar tək bu pandemiyanın yaratdığı fəsadlarla bağlı deyil. Yəni o ənənəvi təhsildə vardı. Ünseyət çatışmazlığından ola bilər ki, müəyyən tələbələrdə istifadalar artıba bilər. Təbii ki, də var. Yəni haqlısan, münasibətin dolğundur. Və dediyiniz bir məqamda bu onlayn təhsilin bizə verdiyi bir üstünlük o vaxt qazandırmaq məsələsidir. Hətta müəyyən mənada maddiat baxımından da müəyyən qədər təsirindiq var, var və dediyiniz o konfranslar iclaslar olur məsəl üçün bir neçə gün bundan qabaq biz Macarıstanda və Ukraynıda təşkil olunmuş beynəlxalq konfranslara qatılmışdıq onlayn formada. Yəni vaxt sardan belə rahatlıqları var və pandemiyanın yarandığı ilkin dövrlərdə bizdə psixoloji qorxu daha böyük idi. Biz bu platformanı bizə təqdim olunan Microsoft Teams platformasını öyrənə biləcəyikmi sualları var idi və zaman itbari ilə zaman göstərdi ki, tədricən bu artıq bizim gün istifadə etdiyimiz sosial şəbəkələr kimi adət. Ali məktəb sistemdə bu platform artıq oturmuş vəziyyətdədir. Ancaq mövcud vəziyyətdə bir alternativ kimi çıxış yolu bu gün, yəni təhsilin əlində tutur. İlki müəllimin dediyinə bir əlavə eləyim. Mən ə, vəziyyətə yenə də pozitiv baxacağam. Deməli etraf eləy ki bizim ə, universitetlərdə də müəllimlər heç də həmişə texnologiyalardan düzgün istifadə elənmirdilər pandemiyadan əvvəl. Amma pandemiya burada bizə yenə bir üstünlük. Burada ciddi, ciddi yanaşmırdılar. Bəli, amma ə, indi ə, burada bir üstünlükdə ondan ibarətdir ki, müəllimlər məcburdurlar texnologiyalardan istifadə etməyə. Beləcə müəllim ə, ekran arxasında belə məcbur olur prezentasiyalar eləməyə, yəni o innovasiyalardan istifadə etməyə. Bu bizə qazandığı qazandırdığı bir üstünlükdü ki, bayaq tələbələr tərəfindən baxdıq. İndi də müəllimlər tərəfindən artıq tələbələr tələb eləyə bilirlər və müəllimlər də məcburdur o tələbə cavab verməyə. Bu bir üstünlük, növbəti bir üstünlük deməkdir. Əzənca tramvay vuruladı ki, bizə ə, gələn tələbələr, yəni bizə təhsil alan tələbələrin əksəriyyəti ə, bölgələrdən gələn gənclərdir. Bəs onların hazırki vəziyyətdə internet problemləri və sair məqamlar necə həll olunur? Ə, i̇nternet problemi təbii ki, şəhər mərkəzində belə olsun, yəni o olur, lakin universitet olaraq biz çalışırıq həmin o problemləri aradan qaldırmasına kömək edə və mövcud şəraiti biz başa düşürük və ən gənc yaşlar olmur tələbələrimizə. Mən bir məsələyə də toxunmaq istərdim. Məsəl üçün bizdə əyani dövrdə, yəni tədris dövründə müxtəlif layihələr olurdu, tələbə təşkilatlar mövcuddu bizdə universitetdə, həmçinin digər universitetlərdə də. Məsəl üçün bizdə konkret olaraq deyək ki, əyani tədbirlər olduğuna görə bir az həmkaranımın da dediyi kimi bir növ texnologiyadan bir az hardasa uzaq düşmüşdük. Ola bilər ki, yeni belə deyirəm, tələbəlik həyatını bitirmişəm, amma hal-hazırda ki, 1-ci kurs tələbəsinin istifadə etdiyi o telefonda istifadə edilən multimediya texnologiyalarına mən hardasa geridə qalıram. Çətinlik çəkirdilər tələbələr ilk öncə müəllimlər də həmçinin. Ancaq indi çox rahatdır. Çox rahat öyrəşib, öyrəşə bilər. Yəni yaxından öyrənə biliblər. Bəni. Amma digər məqamı siz də etiraf etdiniz ki, bu internet problemi də var. E, ola bilər bölgələrimizdə olsun e, və bu problem digər bir məsələni ortaya çıxarır ki, e, internet provayderləri, yəni ondan məşğul olan qurumlar artıq öz problemini həll etməlidir ki, e, bu təhsildə geriləmə olmasın. Asim nə düşünürsən? Belə bir çətinlikdə yaşayan tələbə, belə bir çətinliklə üzləşən tələbə və təhsil almaq istəyən tələbə nə onu gözləyir qarşıda nə baş verəcək? Yəni bütün bu problemlərin qurbanına çevrilənlər olacaq təbii ki. E, Bəli, çevrilənlər olacaq. Mənim məsəl üçün e, Randa yaşayan qrup yoldaşlarından biri e, kənddə qalırdı, amma sırf internetdə dərs keçmək üçün, dərsə qoşulmaq üçün şəhər mərkəzi kirayəyə götürmüşdür ki, Hı -hı. həmin yerdə internet tutur. Yəni burada məncə əsas güna mən internet provayderlərindən, həmçinin mobil internetlərdən də. Koronanın o bir qur səqulq qurbanı çevrildi. Xəstəlik virus kimi yox. İkinci bir səviyyəli bir qurbanı yani təəssüf göstərdim. Təəssüf göstərdim. O artıq belə deyim də, o self-stat kimi özü özüləndi işləməlidir. Həmin Hı. o belə deyim zənciri birləşdirməlidir mütləq şəkildə ora. Uzgar bir kəddə olanın internet problemi varsa, Hı -hı. biz ondan xəbərdar oluruq, amma ə, bəzən tələbələr bundan istifadə edirlər, yəni açıq deyək, sui-istifadə edirlər. Məsələn, mən məsəl sizə bir misal çəkeyim. Bizim universitetin YouTube kanalında və Instagram kanalında canlı yayımlar. Yəni YouTube-da və Instagram-da canlı yayımə qoşulub, mənim internetim yoxdu, məsələn, dəstərlər niyə bilirsiniz deyənlər var. Hı -hı. Yəni ə, qoşulub canlı yayımə internet də vasitəsilə və bunu bə deyim, istifadə edənlər də var. Təbii ki, bu sui-istifadə su su edənlərin ə, yəni özlərinə elədikləridir. Yəni gəncə karyeranı bağlı ə, bağlayacaq məsələlərini. Yəni bu şəxslər artıq gələcəkdə öz xeyrlərini quranlar da daim bir əsıfa deyiləcəklər. Yəni bilir ki, peşəkar karyerada, yəni Peşəkar əmək BD bazarında, yəni suisfadə edilən təmbel adamlar müəyyən müddət, ilə, müəyyən müddətə qədər yerləyə bilərlər. Biz əgər Uçqar kəndlərində, rayonlarda olan tələbə kontingentinə toxunuruqsa, gəlin nəzərə alaq ki, ənənəvi dərs olsaydı, həmin tələbələr Hı. şəhərə gəlməli idilər, düzdür? Ən azı ev kirayə tutmalı idilər. Bu kimi xərcləri onsuz da ödəməli idilərsə, o xərclərin 1/3, bəzən 1/4-ünə bərabər olacaq xərcləri verməklə internet əldə edilib dərslərə qoşula biləcəklər amma hadisələrə çox gözəl pozitiv və maraqlı yanaşma etməyi ə, bacarırsınız. Bu nədən elə gəlirsiniz? Xaricdə təhsil almaqsa ordakı təcrübə sözündür, yoxsa ə, bu artıq fərqdən hasil olan məqamdır? Düşünürəm ki, bunun xaricdə təhsillə çox əlaqəsi var. Məncə bu, əgincə mən özümü tələbələrin yerinə qoymağı bacarıram. Və gəlin biz situasiyaları, o bəhanələrdən təmizləyək, real vəziyyətə baxaq. Hı -hı. O zaman çünki bəhanələr birinci özümüzə ziyan vuracaq, eləcə də bizim tələbələrimizə. Yenə də deyirəm, tələbələrin hər zaman yanındayıq və biz özümüzə bir nömrəli prioritet qoymuşuq ki, tələbə bizi müəllim kimi görməsin. Məlumat var bizdə. Siz Çində təhsil almışsınız, orada təhsil ala ala universitetdə ə, çalışa da bilmisiniz. Yəni Bə bu bir tələbənin üstünlüyü idi həqiqətən. Yəni hər bir tələbə bunu bacara bilmir. Ölkəmizdə olsun, universiteti bitirir, hər hansı bir ixtisasa yelənə də bilər, amma sonra düşünür ki, mən işlə necə təmin olunacaq? Bu kimi problemlərə hər hansısa bir yanaşma var sizin universitet tərəfindən. Bizim universitet tərəfindən təbii ki, bu kimi problemlərə problem deməzdim. Bu sadəcə tələbə hazırlayanda universitetlərin məqsədi nədir? Tələbələr məzun olandan sonra onları artıq həyata hazırlamaq. Düzdür, əslində həyata hazırlamaq məktəbin işidir, amma Azərbaycanda və Azərbaycan kimi keçid ə, ölkələrində situasiya belədir ki, hələ universitet uşaq, ə, tələbələri həyata hazırlayır. Yəni biz onlara yalnız təhsil vermirik, həm də onları bir şəxsiyyət kimi yetişdiririk. Yenə də deyirəm, təəssüf ki, biz hələ də məktəblərin işini eləməliyik, çünki məktəblər əslində şəxsiyyət kimi yetişdirib bizə verməlidirlər. Biz yalnız tədrislə məşğul olmalıyıq. Olma. Ə, mübadilə proqramlarına da toxunum. Ə, bizim pedaqoji universitet baydlıq proqramları ilə tələbələr hələ 4 il müddətinə təhsil alarkən xarici ölkələrə göndərməyə çalışırıq. Tələbə maraqlı olan tələbələr bizə müraciət edir. Bizə deyəndə, yəni bir departament var, beynəlxalq əlaqələr departamentinə və tələbələr arasında seçim edilir. Onlar xarici ölkələrdə bir semestrlik, bir illik təhsillərini davam etdirə bilərlər və ya xodda deyək ki, heç bir xarici ölkəyə getmir, sadəcə pedaqoji universitetdən məzun olur. Tələbəmiz nəyindir, hardadır, keçdi mi müəllimlərin işə qəbul imtahanından? Bizdə pedaqoji universitet olduğuna görə əsas hədəf müəllimlərin işə qəbul imtahanıdır. Amma və ya xodda digər yerlərdə işləyən, dövlət strukturlarında işləyən kifayət qədər Hı. məzunlarımız var. Hər biri ilə ünsiyyətdə oluruq. Hər biri ilə deyəndə bu hərfi mənada hər biri ilə deyil, çünki bu real səslərdir. Məsnənə əlaqəsi olan tələbələ maraqlana bilərsiniz. Bizimlə əlaqəsi olmayan tələbələrlə də maraqlanırıq. Aha. Tələbə nə qədər maraqlıdır bizə geri dönüş eləməyə, o artıq onun öz e, belə deyək, şəxsi seçimidir. Tələbə bizə geri dönüş eləyirsə, nə gözəl. Onun haqqında da məlumat alırıq. Geri dönüş eləmirsə, artıq biz də onu rahat buraxırıq. Mənim, Onda vurğulayaq bu ki, bu il Azərbaycan Dövlət Pedaqoji Universitetinin 100 illiyi qeyd olunur. Əfsuslar olsun ki, belə bir dövrə təsadüf edib canlı olaraq bunu ə, mötəbər şəkildə qeyd edə bilməsək də, yəqin ki, hər hansısa bir onlayn tədbirlər, layihələr yericələşib 100 illiyi və bu münasibətlə hər birinizi də təbrik edirik. Olun, bir əsr yaşı olan universitet nəse-nəsə məzun eləcə də savadlı şəxslər ötrüb cəmiyyətə. Buyurun. Bəli, qaşıdan bizim 100 illiyimiz gəlir. Ə, yəni Az Azərbaycan Dövlət Pedaqoji Universiteti Azərbaycanda və Qafqazda öz sözünü demiş pedaqoji aspektdən, yəni sözünü demiş bir universitetdir. İnşallah pandemiya bitər və əyani tədrisə dönərik ki, biz 100 illiyimizi də əyani olaraq qeyd eləyərik amma mövcud şəraitə uyğun olaraq hər hansı bir alternativ artıq var yəqin ki şəraitə uyğun olaraq biz çalışırıq bilmək olmaz çünki yəni pandemiyanın gedişatına yəni hər iki versiya üzərində biz çalışırıq təəssüf ki keçən il bizdə məzun günü onlayn oldu belə deyək ənənəvi sünnə olmadı yəni bu istiqamətdə işlər görülür yəni hansı olacaqsa artıq yəni bu pandemiyadan asıldı inşallah amma nə ilə halda o 100illik xüsusi olaraq qeyd olunacaq əlbəttə tələbələrin, gənclərin problemlərindən danışırıq və təbii ki, bütün bu problemlərin yanında şərait də var ki, yaralana bilsin gənclərimiz, tələbələrimiz. İlkin bir tələbə, bir gənc biz bir çox problemlərə toxunduq. Bu gün sizin fikrinizcə inkişaf etmək üçün nə etməli? Şəxsi təcrübənizdən yenə yəni çıxış edib fikirlərinizi səsləndirə bilərsiniz. Mən öz dəstədiliyim fakulta ilə bağlı vurğulamaq istəyirəm ki, bizim filologiya fakültəsində belə müəyyən layihələr həyata keçilir. Xüsusən vurğulamaq istəyirəm bizdə Meh ədəbi dairəyi var. Meh ədəbi dairəyi eyni zamanda fakultenin filoloq qəzeti çap olunur və bunu deməkdə məqsədim odur ki, bunlar təkcə öz ətrafına ancaq müəllimləri, elmi dərəcəsi olan ixtisas sahiblərini yox, eyni zamanda bizim gənclərimizi də əhatə eləyir və həmin qəzetin xüsusi səhifələrində ancaqsə gənclər üçündür, ancaq tələbələr üçündür. Onların yazdığı bədii nömrələr, əsərlər, ilkin gələn təəccübləri həmin o mətbu orqanda yayımlanır və düşünürəm ki, bunlar da tələbələr üçün so gələcək üçün ilkin addımlar üçün mühüm əhəmiyyət kəsb eləyir. Mövcud şəraitə uyğun əsas olan odur ki, yəni bu bizə müəyyən üstünlüklər tanıyır, müəyyən üstünlüklər verir, özümüzü təkmilləşdirə bilərik. Hı. Əgər maraq olsa əlbəttə, yəni o situasiyaya uyğunlaşıb nə öyrənmək olur. Şəhrimxan xan nəyi tövsiyə edə bilər? İnkişaf etmək üçün nə etməli, nəyi qarşımıza məqsəd kimi qoymalıyıq? Burda məncə birinci öhdəlik bizim üstümüzə düşür. Biz tələbələrə ilk növbədə onların bir individual şəxsiyyət olduğunu göstərməliyik. Hiss eləttirmək lazımdır ki, biz sizin yanınızdayı, xüsusilə təcrübəli müəllimlərdən. Yaşlı müəllimlər demək istəmirəm, təcrübəli müəllimlərdən. Bu davranışı görməyi çox istəyərdim ki, qınamasınlar yeni nəsli. Bu yeni nəsl, texnologiyalar nəslə olmaq onların günahı deyil, əksinə üstün qısqanırlar Bunu... bəzən, hə? bəzən e, neqativ bir hadisəyə kimi baxırlar ki, qanlısız texnologiyaların əlində bizim vaxtımızda belə değildi. Məncə bunlardan biraz çəkinmək əksinə həmin təcrübəli müəllimlərin özləri üçün də həmin texnologiyaları e, qarşılamaq, xoş qarşılamaq, bu şəkildə tələbələrin yanında olduğunu göstərmək lazımdır. Şəxsiyyət kimi özünü hiss edən tələbə onsuz da tapa bilər. Artıq özünə yol tapacaq. Artıq özünə yol tapacaq. Mən necə eləyim ki, daha çox şəxsi inkişafıma vaxt ayırım? Nə tip kitabları oxuyum? nələr mənə kömək eləyəcək. Yəni öz yolunu tapacaq məncə. Buyurun Asif, e, təklifləriniz, fikirləriniz, ümumiyyətlə mövzulu şəraitlə bağlı e, siz də eşidək, buyurun. E, i̇stə və maraq olduğu təqdirdə, yəni tələbə hər şeyi də öyrənə bilər. Şəbəkə kanamı artıq gedibdi. <laughs> <Bəli>. Şəbəkə kanam <laughs> yəni o, ən şansla sübut edir ki, yəni hə, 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 <laughs> <şubu> içində <təqdir. gülüyor> yəni, belə olsa daha icə gedin. Amma o, o ənənəvi təhsilin mövcud olduğu bir ə, vaxtlara təsadüf elirdi, onu da etiraf edirəm, on da nəzərə alaq fürs <laughs> <xüs> olaraq. <laughs> Yəni də indi əsas... daha rahatdır əslində. İndi daha rahatdır. Artıq məsafələr qət etmək. O, yaxınlaşmanız ya. əsasında deyirlər ki, o təyyarəyə xərcləndiyin məbləği artıq Təbii, özünə. Məsələn ki, mənim xəyalım idi Yaponiyada təhsil almaq, Çindən sonra indi mən onlayn onu eləyə bilərəm. Amma onu da etiraf edək ki, o məkanları da görmək insanın bir daxili arzusu istəyir. Pozitivləri dəlik. görək, çünki bu situasi keçicidir. Aha. Sonra yenə də hər şey qaydasına düşəcək. Çində sinədin görmək, orada oxumaq daha yaxşı olar. Nəinki məsələn distant formada həmin o, ikinci mənəsə təhsil almaqdır. Onda siz də həmin tələbələrdən siz də yəni ki, asen bu mövcud şəraiti müvəqqəti olaraq dəyərləndirirsiniz. Yəni müvəqqəti var, mən ümumiyyətlə belə deyim, distant təhsilini çox da belə ə, sevən biri deyiləm, amma ki, hal-hazırda belə görürük ki, distant təhsil Azərbaycanda təhsil alma forması kimi mövcuddur, amma ki, heç bir ə, belə deyim, distant təhsilin qanunvericiliyi yoxdur. Düzmən distant təhsildən daha çox ayani təhsilə daha çox bilə öyrənə bilərəm, amma ki, məncə distant təhsil Azərbaycanda qanunvericilik kimi bir təsdiqlənməlidir. Həmin təhlil alma forması Hı -hı. keçirilməlidir mütləq şəkildə. Təşəkkür edirik. Bu da bir Gənc Şələbənin təklifidir. E, Cavid, sonda sizin də fikirlərinizi eşidək. Niyə? Çünki bir çox problemlərə toxunduq, alternativləri təklif etdik. Buyurun. Ümumiyyətlə, e, belə deyim, mən e, həm əməkdaşlarımızın, həm tələbələrimizin belə fikirlərinə tam razıyam. E, sadəcə mövcud durumu düzgün dəyərləndirmək əsas e, məsələ olmalıdır. Yəni dediyim kimi, ola bilər ki, bu məsələ 3 ay sonra bitər. Ola bilər ki, bir neçə il davam edəcək. Çünki bu mütəxəssislərin verdiyi rəylər var. Biz buna görə öz həyatımızı daha effektiv qurmalıyıq və daha yaxşı inkişaf etməliyik. Bilmək olmaz ki, bu gün tələbəsinin sabahları hansı harda olacaq, hansı vəsifədə olacaq. Yəni bunu əsas məsələ lehbanliklərin təhsil müəssisələrinin birbaşa tələbə yanaşmasından çox şüsalıldı. Yəni hər şey tələbədən gözləmək də düzgündür. Bu 17-ci nömrədir. Bu qarışıq bir proses. Bəli, 17 nömrəyə daxil olub bunu inkişaf etdirmək lazımdır bu uşağı. Ayten təsəvvür edin, birinci kursda universitetə daxil olmusunuz və təhsiliniz onlayn, distans şəkildə belə davam edir və 4 ilinizi yalnız distans şəkildə davam edəcəksiniz. Belə olduğu təqdirdə bu cür modeli, bu cür formanı Yenə də yaxşı dəyərləndirəcəksiniz yoxsa yox? Mən yenə də bunu bir bu problem kimi görmürəm. Əslində bu bizim üçün bunu bir fürsətə çevirə bilərik biz. Hazırda bizim üçün çox böyük şəraitlər yaradıb tələbəyi təhsilimizi ala bilərik və Bizim üzərimizə düşən özümüzü inkişaf etdirmək, gələcək üçün özümüzü hazırlamaq Azərbaycan gəncliyi olaraq vətənə, millətə layiq övlad olmaqdır. Sadəcə olaraq indi biz bu fürsətdən istifadə edərək, belə deyim, aktiv olmaq lazımdır. İctimai fəaliyyətimizi artırmalıyıq. Qolalar sırasında son sözü siz səsləndirəcəksiniz. Buyurun, bir çox fikirlər, təkliflər deyildi, sizin də fikirlərinizi eşidək. Biz tələbə olanı mən düşünürdüm ki, necə ola bilər Avstraliyada hər hansı bir uzaqbi fermada bir şəxs distant təhsil ala bilər. Biz niyə bunu eləyə bilmirik? Beynəqətə nəyə görə cəmiyyət düşünürsə ki, qiyabi təhsil alan üzürsüzsən ifadəmə görə bəzi insanlar var təəssüf ki, əyani təhsil alan savatsızdır. Bu düşüncələr var. Distant təhsil yaxşı deyil və ya hətta savatsızdır. Bir az bu cəmiyyəti düşünürəm, bir az formallaşdırmaq lazımdır. Ona da zaman ki. lazımdır. Təbii. Zaman təbii ki, bunun üçün zaman lazımdır. Təbii şərait də lazımdır. Yəni Ə, Asim məsəl üçün bayaq rahat sözünü dil, nəyə görə təhsilinə alaqədar? Yəni bizim universitetin verdiyi bütün təqaüdləri o tələbə alır. Aha. Yəni hamısını alır. <laughs> bizim bir sevimli tələbəmiz də həm innovativdir, ə, Aytan xanım da həmçinin, məsəl üçün bizim İdialı nəsə, tələbədir. İdialı tələbədir. Yəni o nədirsə, yəni, haqlıdır. Biz nəyə? Çünki oxuyur, ay handa da oxuyurdu, distantdadır oxuyur, adlı təqaüdləri də alır, öz təqaüdünü də alır. Yəni elə olur ki, məsələn, olmadığı təqətidə. Amma da təqətid yoxdur. <laughs> bəli, biz universitet belədir, əməkdaşlar da hamını tanıyır. Biz öz çatışmayan cəhətlərimizi biləcəyik, onun üzərində inkişaf edəcəyik və nəticədə biz e, layiqli vətəndaş yetişdirə biləcəyik Azərbaycan üçün. Hər bir şəxs fərdi, mənim statusum, mən layihəyə falan tədbirə gedim, mən orada iştirak edirəm ki, mənim statusum var, mənim sertifikatım var. Bu, e, yəni özü egoqsunu təmin etmək üçün bunu eləyirsən, yəni o mərkəz biz nəticə olmayacaq. Yəni yaxşı bir şey olmamasını etməsin. etməsin. <laughs> yəni o özü üçün eləyir, amma bu o demək deyil ki, etməmək lazımdır. Cəmiyyət üçün mən nə etməliyəm? və gələcək nəsillər üçün nə etməliyik? Biz miras qoymalıyıq, yaxşı bir miras qoymalıyıq. Çox qısa bir əlavəm var. Məncə gələcək dövrün tələblərindən biri odur ki, tələbələrə yumşaq bacarıqlar deyilən soft skills bunları öyrətmək Hı -hı. lazımdır. Tənqidi düşüncə, liderlik, idarəetmə bacarığı, bu kimi bacarıqlar, təhlil etmək, etmə, analitik düşüncə, mütləq bu kimi bacarıqlar öyrədilməlidir. Yəni fərqi yoxdur tələbənin hansı ixtisasda, nə üzrə təhsil almağından. Gələcək dövrün ə uğurlu şəxsiyyətləri, uğurlu iş adamları yalnız bu soft disk yumşaq bacarıqları çox yaxşı bilən, işləyə bilən, Hı -hı. emosional zəka son zamanlar ə, belə deyək, ə, inkişaf eləmiş ölkələrdə artıq universitetlərin kurikulumuna salınan dərs kimi keçirlər. Emosional zəkanı mütləq şəkildə tələbələrimizə aşılamalıyıq. Gərisi yaxşı olacaq. Buünkü verilişimizdə müxtəlif fikirlər, təkliflər səsləndi və son nəticə olaraq onu deyə bilərəm ki, istənilən halda gözəçdə getmək lazım deyil. Niyə? Çünki bu həyat bizimdir, zaman bizimdir. Düşünmək ki, bir aydan sonra hər şey düzələcək, 3 aydan sonra. Ümumiyyətlə zamanından aslı olmayaraq hər günümüzü düzgün dəyərləndirək. Çünki başqa halda kimsə bizim əvəzimizdə həyatımızı, karyeramızı qurmayacaq. Bugünkü müzakirəmizdə yaxından iştirak etdiyinə görə Azərbaycan Dövlət Fədaqoğlu Universitetinin rəhbərliyinə, müəllim və tələbə heyətinə xüsusi təşəkkürümüzü bildirirəm. Digər universitetlərin də tələbələri bilir ki, belə müzakirələrdə çox maraqlıdırlar. Əgər sizin də hər hansı bir mövzu ilə bizim verilişimizdə iştirak etməyiniz bir istəyiniz varsa, sosial şəbəkələrdə bizə müraciət etməyiniz kifayətdir. Növbəti yayınlarımızda görüşmək ümidi ilə hələlik